Ramal, əfsaniyə, bizim vasitəmizlə demək istədiklərim var dedi və biz kameranı yandırdıq. Ramal danışdı, qeydə aldıq. İndi də təqdim edirik ki, əfsanə onun mesajlarını, ismarışlarını eşitsin. Daha sonra isə balalarının görüntülərini və balalarının anasına ismarışlarını eşitəcək. Ramal danışır. Görsün, heç nə yox, böyrünə başına baxmasın. Bir dənə göyə bax, vallahi görsün ki, nələr çəkmişəm ondan ölç. Amma istəmirəm ta. Vüsyan, bitti. Mən nağara çıxırım, öldürəcəkdim, anasının da evinə gedə bilərdi. Anasının evini tanımıyor. Ən yaxın bir polis şöbəsi var. Elə 6-cı bölmənin qabağından keçib parka gedir. Ora da keçə bilərdi. Nə bilim mən, zəng eləyə bilərdi ki, mən, məsələn, telefon ver, qardaşıma zəng eləyim. Qalardı. Həmənki dövrdə demək telefonu var. Sevgisi gərçək olubsa sevmişim. Məndə gərçək olub. Onda ancaq bilmirəm necə olub. Yəni məndə gərçək olub. Sevən adam da bir-birinə belə hərəkət eləməz. Görsən də 90 ilham edir. Cəzasını çəkəcək. Cəzasını çəkəcək. Sabahdan bu işlərlə inşallah Şəfiqə xanımla birgə polis bölməsinə gedirik. Özüm də məlumat vermişəm. Kimin haqqı nədir? O da qoyulacaq qabağına. Sənin şəkillərinlə şantaj edir. Onun şəkillərini göstərdiyən əfsanə dedi. Yalan söhbətdir, ola bilər əfsanədə qorxub deyib, yenə də çəkinməsin, həqiqəti desin. Mənim yanı iş yoldaşlarım var, kimsə deyənməz. Evimdən kənar iş yoldaşlarım da var, bir yerdə işləyirik. Evimə bir gəlib gedən İlham idi, ona yaxındıraq. Necə yəni? Daimin yeznəsi bilirdim, tapşırığı da vermişdim gəlmə getmə. Yəni, ürəyimdən istifadə edib, belə deyək, nəsə beynində qurmalar qurub, gedib oturmuşam dostlarımla, yemişik, içmişik, yəni oturmuşuq, o afsiyant mənim böyrümdən keçərsə, ya mənim böyrümdə oturarsa, ya dostumun böyrümdə oturarsa, İlham ondan istifadə edib. İlham ondan istifadə edib, götürüb şəkili, demirəm. Amma bir başqa məlumat verib ki, əfsanə ki, belə-belə şəkilini görmüşəm. Hətta montaj eləyə bilər. Yəni o 100-ə 100% əminəm, bilir ki, mən yalan danışan deyiləm, hamı bilir, hamı. Montaj eləyə bilər. Amma olmayıb. Kafeyə gedmişik, oturaruq, İlham böyür-böyürə şəkildir. Əfsanəyə demişdim ki, İlham evə gələndə qapını açma. Yaxın durma. Mənə məlumat ver. Nə bilim? Necə məlumat versin? Axı telefonu yox. Açmasın qapını. Mən gələndə evə bir kəlmə mənə desin ki, amma yadınızda bir şey saxlayın ki, mən evə gələndə əfsanə mənə deməyib ki, İlham mənə belə təkliflər eləyib. Deməyib. Dedi, dünən efirdə dedi. Deməyib. Özdə Nə qorxub ki, sən gedim, o iş başına iş açar. Qorxub, nə olar? Mən çağırardım İlhamı, otuzurardım ya valideynin. İndi onu sən elə deyirsən də, bəlkə həmin üstü əsəbləşib başqa bir hərəkət olan, edir. Olan mənə olardı. Ondan qabaq da gəlmişəm, qapı açıq, çay içirlər. Bax, harada, yalan deyirəmsə, oturublar, çay içirlər. Qapının ağzında? İçəridə. Qapı açıq olub, içəridə. Gələk adam düzgün. Amma qapını açıq qoyub. Oturublar, dedi Ramal, özü dediyinə görə ki, mən uşaqları gətirib yanıma yığmışam ki, Yəni, kimsə biz başa düşməsin. Gəlib İlhamı görmüşəm, İlhamı hədələmişəm ki, gəlməkindən belə tapşırıq vermişəm, ondan bir həftə keçməyib. Gəlmişəm, içəri girmişəm, gedmişəm hamamın qapısını açmağa, əfsanəyə demişəm, nədir? Əfsanə açıb deyə bilərdi. Əfsanə mənə deyib ki, heç nə qapı açılmır, günortdan qapı xarab olub, afterkin açıram. Siz bir orada onu dindirərsiniz ki, sən niyə görə Ramala bu yalan danışdın? Həmin dəqiqə desəydi ki, orada İlham... Deyə bilərdi ki, hə, İlham evdədir, Amandadır. Amam mən deyim. O zaman bu hadisələr olmaz. Hə, demədi mənə. Mənə demədi, mən də fikirləşirəm ki, bugün də mənlə bunu gizlətdi. Çünki bir dəfə gizlətmişdirsə, İlhamın mən evimə gəlməyin, o nəsə təklif eləməyin, mənə deməmişdirsə, ikinci səhər cənət gizlətdi. Mən gizlətdən verilişə görsə, elə olacaq, ancaq mən qəbul eləmədim. Necə olacaq? Dizin atıb yerə yalvaracaq. O şəkildə ki, elə baxardısa, amma sonraki peşmançılıq fayda vermir. Jot getdi. Bilirəm. Səfə yol atıb, bağışlamayacaq, ömür boyu. Əfsanə deyir ki, bunlar heç bir onun sözləri deyil.